Sen misin üzerinde? Gelme! Yakılma canına! Yakılma canına! Yakılma canına! Yakılma canına! Dayan canına! Ne gitsin? Sen ne gitsin? Ne gitsin? Buna hızlandı ben. Ne gitsin? Onlar özel göstermeye geldim lan. Sarçık da anı. Söyle bunu anlatma. Hadi anlatma. Bir dakika Diyan! Diyan! Diyan Diyan! Yan diye. Hayır. Gelin özünü göstersin. Özünü ver ki bu kişiden. İstemiyorum seni de istemiyorum. Seni de istemiyorum. Mikrofona. Yaxşı elədi. Bir dəfə deyirəm. Əlcə belədi, yaxşı elədi. Haqqı var idi vurmağa. Çünki ağzından çıxartdığına görə. Yaxşı elədi. Yaxşı elə. Düsə. Allah cinayəti məsuliyyəti cəlb olunmalıdırlar. Elə aslanda Ceyran. Sən burada, səni burada gətir tutmayım. Sən Ceyran dözməyə. Düsə. Sən etməsin, o da vurdur buna. Onu əsəbləşdirirlər. Onu həddə çatdırırlar. O özünü bilir. Aslanda bu qap müdaxilə olmasa, bunlar xoşbəxt yaşayarlar. Bunu da elə Ceyran xaladır. Getdi qarışdırdı, ailəni qatdı bir-birinə. Allah eləməz, orada ölüm olardı. Kim cavab verəcəkdir? Xoşbəxt olacaqdır. Uşaq etdi 14 içəri. Yox, Ceyran dedi ona. Gəz özün, ağla gör, aslanamdır. Başa düşmədim, Ceyran deyib ona vurun. Ceyran qarışdırdı, ay mehribanım. Ceyran qarışdırıb orada zavu. Biz bilmək, aslanın qorxduğu bir şey var, itirmək. O da onun üçün bütün dünyanı... Dünyanın qabağını aldı da adam. İndi o da deyəndə ki, mən səni istəyirəm. Aydın Ceyran, bu insan deyil bəs. Bu insan deyil. Mənim adımı topuna sənə qadağ eləyirəm. Qadağı yox, qadağı yox. Siz nə kimi qanun qarşısı cavab verməlisiniz. Sən də ona maraqlan, bildin? Otur yerində. Aygün ağlı yox. Otur yerində. Aygün, Aygün, o da sən tut əlindən. Gey buna bax, buna bak. Bu nədir? Otur. Aygünün əlindən bir insan tutsa, o da mən tutur. İkinci şəxsin heç kəs başı üçün deyil. Öz anana deyə bilərsən o sözləri. Mənə güzəl söz deyirsən. Mən sənə qadağa qoyuram. Qadağa qoyuram. Yox, mən bir şeyə götürə bilmərəm. Aslanı o həddə çatdırırlar ki, mən aslanı tutmuşdum bax belə. Gəldim tutdum, əllərimdə belə-belə titriyirdi. O həddə çatdırırlar ki, Allah uzaq eləsin, əlindən xata çıxar bu adamın. Xata çıxar, doğrudan çıxar. Xata çıxar. Burada ATV-də çıxmasa da, çöldə də çıxar, vallah çıxar. Axır onun əlindən bir xata çıxacaq, mən bunu sizə deyirəm. Mən bu mövzuya zarməm, olar bir də mən. Yazıqdır o adam, vallah yazıqdır. Bir insanın qabağında bir toyuq kəsiləndə əyələyəsini. Nə var idi? Başdan verin, cam hamı bilsin də. Niyə gizlədirsiniz ki bunlar? Gizlətmirəm. Kim gizlədi? Nəyi gizlədirəm? Nəyi gizlətsəkdir ən azı? Mən sizə bir şey deyim. Mən dünən onlara söz vermişdim ki, eləməyəcəm bunu. Mən onlara, sən mənə dedin ki, gizlətmirsən. Bax, indi mən açılacam. Mən onlara dünən söz vermişdim ki, mən bunu eləməyəcəm. Gəldim bugün, dedim ki, bilsin nə var. 50 dəfə də sizə söz verirsəm, mən bunu eləyəcəm. Deyir, gizlədirsən. Nəyi gizlədirəm mən? Nəyisə gizlədirəm mən? O efirə verilsə, siz də münasibətinizi bildirərsiniz. Mən sənə bir şey deyim, sevişkilə də getməyin. Getməyin. Sən dünən mən gördüm, sən dünən nərim qaşınırdın. Aslan, ged onları dərk gətir, gedək ora. Aslan, ged onları sən bişir gətir, eləmə belə şeylər. Ay, sağ ol. Ay, sağ ol. Ay, sağ ol. Söhbət məndən gedir. Düz deyirsən, düz deyirsən, bax. Əsl mətləbə indi gəl. Gedəcəm, gedəcəm, günü bu gün gedəcəm. Hər şey, hər şey açılsa Aslan gedirsə içəri, türməyə, açılsın hər şey. Əgər o şeyin açılması istəyirsə, mən də Allahın əlimdən gələn eləyəcəm. Valla, əlimdən gələn eləyəcəm, bunun nə lazımdır, Allah haqqı. Xahiş eləyəcəm tanışlardan bir işlər, əgər hər şeyin açılması istəyirsə, o da açılacaq. Sənin gizlətdiyi şeylər də açılacaq. Özü burada mələk kimi göstərmə. Nə? Mən deyəcəm, hər şey açılması istəyirsə, hər şeyin açılması istəyirsə, bax bu gedici içəri. Onu da gözündə al. Mən sənə bu sözü deyirəm. Sən məndən çox istəyirsən aslanı, hə? Sən bala istəyirsən oxşamlar. Belə bala istəmirlər. Sən balanı qana salmaq istəyir. Valla qana salmaq istəyir. Mənim ağzımı açdırma da. Qarışma da sən. Öz dərdə onu çək də sən. Bax, mən yenə deyirəm. Bax, mən yenə deyirəm. Sənin üstündə o özünü öldürür deyə sənə nələr dedir. Mən yenə deyirəm. Ayıq deyə sənə. Qulaq as mənə. Qarışma camatın həyatına.
Hiç kim karışabilmez. Kimliğinden asıl olmayarak. Ne o taraf. Ne o taraf ne bu taraf. Benim aile işime karışabilmez. Benim evim de olsa. O dün anda dedim. Ne o taraf ne bu taraf. Uşağım da olsa. Ne o taraf ne bu taraf. Görmeyecek. Sen kankırın. El çalın diyen de Allah'a hamd olsun siz ben... Ben alkışlıyorum. Bəli, çok güzel. Ümumiyyətlə bir ailə, bir devlətdir. Ve o devlətə siz niye... Onda ben, onda ben belə edeyim de. Valla kanun var. Gözünüzü arada bir. Özünüz, özünüz de. Ben özür istedim. Aslan. Benim ailem de Aslan, bir saniye. Ceyran xanım, özünüz özünüzlə qalanda... Sevinç günahlandı, sevinç. Ay Ceyran xanım, bir saniye. Ay günün anası, sevinç. Öyle her iki tərəf deyirəm ben. Bura geldiği yerde onun qıçası qırılıydı. Her ay Ceyran xanım, bir saniye, gəlmək danışaq. Bayaqdan verilişdi başlayalım. Səsim mübürüyüb aləmi. Özün özünlə tək tənha qalanda, anam. Bir özünü analiz eləyirsən ki, mən bu həyatda nə istəyirəm? Mən indi bir şey söyləyəcəm. Dünən Sevinç xanım bir sözlə dedi. Mən özü istəyirəm adını çəkmək məcburiyyətindən, prosto dediyini demək istəyirəm Aygün. Bir kəlmə də dedi. Sənin anan. Mənim otağıma gəldi, başqa söhbətlərdən danışdıq. Mən hətta bir o sənin onun doğudan da ögey doğma qızın olmağını soruşdum ki, buna qarşı niyə belə münasibət var? Bəlkə heç bu doğma deyil. Mənə də çox sözdür. Yəni doğrudan da mən belə mənə də çox sözdür. Şoka düşdüm. Amma indi Ceyran elə şeylər var ki, o tərəf deyir ki, səndən də çox şeylər deyirlər. Nə var desin də? Nə eləmişsin? Hər halda Hüseyn bayaq hirslənib, emosionallaşıb, mənim ağzımı açdırma, mən də çox şey deyərəm. Hüseyn mənim mənimi bilir demədim. Desin də. Desin də. Xahiş eləmək, də sözü üstündə dur, nəyim var mənim? Nə eləmişəm mən sənə? Ceyran xan, incinəm mənim, valla mənə yazırlar ki, Zahir müəllim. Hə, nə eləmişəm? Nabanla biz xoşbəxt idik, bizim ailənin dağda Ceyran oldu. Nə tər? O yaşmanı mənim skrin eləmə özünə də atmışam onun. Nabatın adını tutma, bilsən nə var? Ondan nə əlavə belə şeylər. Bizdə hər şey yazılır. Kim Nabatın? Hər şey yazılacaq. Kim yazıb sənə? Kim sənə yazıb? Sənin üzərini pakırfat eləmək istəyən açılsın. Gəldi də o adam yazıq neyin? Ana da gəldi, bacı da gəldi. Qalxdı oradan gəldi. Öptüm. Başa düşmədim. Adam yanına gəldi. Qalxıb mənə hörmətsiz eləyəsəm. Getməliydim onun ayağının anasının. Öptüm, qucaqladım bunu. Durmaq istəyəm. Nə özünü nasıl qoymuşsan? Nəyini az qoymuşsun? Dur görüşdü camaatla. Zahir müəllim, Zahir müəllim, xahiş edirəm. O verin də hər şeyi. Verəcəyik. Ay balam, orada verilənlərin hamısı burada danışılır onsuz da. Verin deyin. Danışılır. Ay nəyi verirsin istəyirsən? Heç nə verir. Axı niyə qorxursun? Niyə qorxursun? Bir dəqiqə, nədən qorxuruq? Niyə qorxuruq? Nədən qorxuruq? O niyə qorxur bəs? Nədən qorxuruq? O isən gəldi bura çıxır. Sən bəs edəsən. Öz işə qar. Öz dərdini çək. Ay dünə səs verməsin. Göstər zarmı. Yox, necə? Ay zarmı. Baxın, sən Hüseyni səhv etmirsən. Ceyran xanım, ben onu el eləyim ki, mən özümdən çıxım, özümdən çıxım. Camadar gözün eləyim. Verə filə zarmı. Sən qoy gözünə ki, Hüseyin Aqsaqqala necə hərəkət eləyir. Hüseyin Aqsaqqala qarşı pis hərəkət eləyir. Səhv verməni verin elə. Haqsızlığı götürə bilməyəm, zarmı müəllim. Əgər açılmasını istəyirsə, özün də sirlərin açılmasını istəsində, özü ki, bax, o şeylər açılsa... Böyün mənim başıma nə işləsə, Hüseyin cavab deydi. Nələr açılsa? Mənim başıma böyün nə işləsə, sən cavab deyək olasın. Bir dəqiqə üzrə. Mən cavab verəcəm. Ay Hüseyin, bir dəqiqə qulaq as. Bir dəqiqə qulaq as. Heç bir vadənin səməz qız bədbəq olsun. Ay xan, bir dəqiqə qulaq as. Bildin? Adın tutduğun üçün sənə ayıb olsun. Ayıb olsun sənə, mənim qızımın adını tutma sən. Kim sənə nə deyirsə, yaxşı oğlansan, yaxşı qardaşsan, yaxşı dostsan. Nabat gəldi orada səni qucaqladı, qardaşım dedi sənə. Sen Nabat'ın adını Nabat'ın sözü dinledi. Niye Nabat'ın adını çıkardıysan söz? Ben Nabat'ın diye... Gelin Nabat'ı yani, isteyen... Ayca, Nabat'tan danışma ne diyor? Nabat'ın evini sen de aklımsan. Bayağı sözü, bayağı sözü. Bayağı sözü, bayağı ne demiş yani? Ne sözü? İndi dedi. Özü de onu Hüseyin demir akı siz dağıt. Onu yazan deyir ki bana yazılır. Mene yazılır. Mene adım ben onunla Nabat'a da atmışım ki Nabat. O deyir ki mene yazılır. Sen beni verdin değil mi? Öz problemimiz özü yazılır. Aslan'a da her şey yazılır. Burada mene de her şey yazılır. Öz Dayan, dayan, ne, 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 Aygün? Bir saniye, icazı verin. Size gelende şey olur, Aygün tür uşağım, uşağ sübutlar. Mən o arva özü yalvarır ki, adımı tutma, səhvliyi olur, ne olur? Bəli, var, var, səsi var, ver o səsi. Şey, Sevinç, o səsi ver. O kadının yalvarma səsi var, verin. Salam kızım. Qulaq asın. Mən sizdən çox xahiş edirəm, çox artıq dərəcədə xahiş edirəm. Mən üzr istəyirəm Aygünün anasından da, atasından da, Aygündən də, Aslandan da. Vallah mənim xəbərim yoxdur bu işdə. Billah, and olsun Allaha mənim bu işdən xəbərim olmayıb. Çox-çox xahiş edirəm, bağışlayın məni. O şəkilləri oradan yığışdırın, o şəkilin yəsinin günahı yoxdur, sizə qurban olum.
Sizden çok xahiş edirəm. Bəs yaxşı, cəmaatın evini niyə yıxırdın? Cəmaatın, bax sizə haqqı olur. Yenə bağışladınız. Gedin canınız çıxsın. Bağışlamamışam Zahir müəllim. Deyir ki, biz Sərman xanıma səs atmışıq. Şər atmışdı. Xeyr, bir dəqiqə deyə. Xanımın xanım var ha. Bir dəqiqə. Mən xanımdan soruşdum ki, mənim telefon danışığım olub onunla. Mən xanımdan soruşdum ki, xanım, o şəkil var ha. Dedim mən deyirəm. Dedim səhifə kimin səhifəsi? Dedim mənim səhifəmdir. Dedim mən yazmamışam. Dedim xanım, o şəkillər kimdir? Dedim mənim yaxınımdır. Tamam. Tək bir qızdır. Dedi yaxındım. Dedim sən necə yaxındın? Mənə onu izah edin gör. Mən sizə necə bir yaxındı? Qızınızdır yoxsa oğlunuzdur, gəlininizdir, bir qardaşınızdır, nəyinizdir, nəyinizdir? Dedi mən onu deyə bilmərəm. Dedim deyə bilməzsə mənə incimə, mənə də yalvarma dedim. Mənə yalvarma. Dedim mən səs atmışam, ATV-yə də səs atmışam. Sizə də deyirəm, xahiş edirəm ki, bu şey üstünə xətt çəkin. Dedim mən xətt çəkməyəcəm. Amma mən bu səsi gözləyirdim ki, bu səsi dinləyim. Gedin verin məhkəməyə. Tamam. Gedin verin. Zar mən bir adamı şərlədikcə, adama ləkə atdıqca insanlar bilsən nətərdi, bəzi insanların ayağı yer alır. Ki dedim, uddular söhbəti. Dedim, uddular söhbəti. Ürəkləri rəhimlidir, bağışladılar. Bağışlamaq lazım deyil, qayda var, qanun var. Gedin məhkəməyə verin. Mən bir şey əlavə eləmək istəyirəm Hüseyn bəy, sən dəfələrlə vurğulursan ki, Aslan bəy tutdular Aslan bəy. Mənə başqa şey qaranlıq qaldı ki, Hüseyn nəyi demək istəyirdi ki, Ceyran, sən də sus, sənin də deyiləcəklərin var. Müəllim, mən deyim sizə, baxın, mən Ceyran xala niyə bağışlaya bilmirəm, yəni onun emosiyalarına qapına bilmirəm. Bax, Arzun da orada gəlirdi, xoşbəxt, mən nə bilim, qırır da dağıdırla bir-bir yayda və o görüntü də var da, Seviz xan, qurban olum sənə, o görüntünü ver bura. Necə burada qırır da Aslanla Aygün. Dünyanın gözündə olub bu. Nabat burada. Nabat oradan bu yer piyi götürüb çıxdı onun başına. Bir də baxsa indi gözə yanına buraxmır Aygün Arzunu. Arzu dində oturmur. Yanından buraxmır indi Arzunu. Burada nə var? Cici bacı olub. Bugünkü gündə, yəni mən demək odur ki, Ceyran xala balalarını paylaşa bilmir. Qısqanır. Yəni subay olsun, nə ərə getsin, nə də gəlin yetirsin. Otursun mənim yanımda, yanımda olsunlar. Ceyran xalanın mən belə başa düşürəm, fikri budur. Paylaşa bilmir balalarını. İndi bunlar da ayrılsa valla. Sabahsı gündə Nabat da qoyacaq qırağa. Nabat oturacaq Esmer xanımın yanında. Aygün oturacaq Nabatın yerində. Bab gün, sağında məsələn solunda Arzu, sağında Nabat. Deyi. Necə qırğın elədi? Deyi Nabat oradan. Arzu sakit durub orada. Arzu da bizə eləyib də. Sakit durur. Yo, yani bu ben böyle başa düşürəm ki bugün gün and olsun Allah zar mer. Sen peşman değilsen ki Arzu asla Azərbaycan. Ben çok peşmanım. Azərgili çox. Bax bugün gündə bəli dünəndən bu yana mən peşmanam. Həm onlar o xanımın adını bilmək, Aygün valideynləri. Gəldi bunu ağ bircə qadınsan da Sevinç xanım gəldi, yaxınlaşdı. Türkan gəldi, birinci yaxınlaşdı. Bir qalxardın, ağ bir ayağıma gəliblər. Bir qal, ey bir üstləmirsə canınsa, ayağıma gəl baxsa. Qalxar, elə qalxdın, keç qalxmasın ondan yaxşıdır. Səb elədim, elə qalxdım. Nəyinə? Nə olar? İndi bugün gündə Aslan bundan ayrılsın. Bunun yanına Allah haqqına gəlsin. Ayşə Bekan desin ki, mən Aslana vurulmuşam. Gəlinəm Aslana tali. Ayşə Bekan gəlsin otursun burada. Ceyran bir həftə sonra yenə onu bir muz qoyacaq. Zahir müəllim, o mənim bizim ailə işimizə niyə burnu soxurdu? Niyə? Səbəb nədir? Siz hamınız iştirakçı kimi hamınız bir-birinizin həyatına münasibət bildirirsiniz. Başqa adam yoxdur. Mən də şey deyim. Allah səni niyə soxsan onun bunun? İndiyənə kimi sakit durduğumuz yerdə də o qədər ilişibsən ki, elə yaydan bəri Arzunu da o səs yazmalarını eləyən kim idi? Ceyran idi də. Arzu olmasın, Aygün olmasın, sən ayrısı olsun. Mən bir dənə təklif görürəm ki, buna son qoysun. Bir dənə Ceyran studiyanı tərk eləsin, bundan da qurtardı. Azər, indi sözüm sənədir. Amma kişi kimi boynuna al. Ceyran xanım sənə deyibdi ki, səs yazmada. Sənə deyibdi ki, Aslanla Arzu gəlsin, Arzuya əməl eləyəcəm, Arzu özü gəlsin, oğlumu götürüb aparacam. Ha, deyib. Hə, sü, Allah canı sağ olsun. Nə? Evdir, bəli. Görsən, bəli, çünki onu mənə başqa adam demişdi. Mən prosto onların üzünə demirdim. Sevdə, mən elə söz demişəm, sənin yanında olub söz. Ma deyibsən ki, falçı tap. Yalan, yalan deyib. Azər deyibdi ki, ben yanında dedim, sen sev. Niyə bəlamı versin, ay Ceyran? Niyə qoymuşsan dolansınlar? Da bəsdir də bir belə qızını bədbəxt eləyirsən, oğlunu bə. Arzu Aygün qalsın qıraqda, ayrısı gəlsin, gene qarışır. Çıx, tərk elə studiyanı, Ceyran. Azər müəllim, ola bilər. Eybi yoxdur, Azər. Azər, sənin mənə dediklərin hamısı mən Zahir müəllimə deyəcəm, yaxşı. Allah sizə davam etsin. Bir dənə susacaqsınız. Yox, Ceyran xanımın susmağına da. Yox, mənim başqa da sözüm. Zahir, bizə minlərlə yox, dünyadakı bütün azərbaycanlılar bizə baxırlar. Düzdür, bizə hamı baxır.
Yəni mən deyə bilmərəm ki, hər kəs oradan baxır oradan. Deyir ki, düz deyirlər, filan kəs düz deyir, filan kəs düz deyir. Axı mən sual verirəm hər birinizə. Sizin Ceyran ananı burada alçatmaqda məqsədiniz nədir? Bax, sual verirəm, bir ananı ağ bilçəyə alçatmaqda məqsədiniz nədir? Estağfurullah, mənim heç o, mən kimsə anadını öz oğlumdan danışıram. Mənim elə bir məqsədim, səbəbim yoxdur. Yəni, Ceyran xalanın imam üçün ağlayanda yüzü üçün də ağlamaq lazımdır. Yəni, bilirəm, ağ bilçəyidir. Valla, mən onunla sözləyəndə özüm-özümdə içimdə... Ceyran bir yana sifət edir, sevinç bir yana sifət edir. Qarı yolu eləsinlər, yaxşı? İkisi də deyir, məli, ikisi də deyir, aramda da deyir. Biri bir yana, biri bir yana sifət edir. Sevinç deyir, gelmə, sən evdə də... Yox, ondan sənəsə dedirsiniz. Şimdi deyir ki, şey deyir, hələ gedin, gedin, olur ki. Yox, deyirsən bana, hər şey böyle edəmdir. Mən üçün maraqlıdır, nə deyir, mən alırsın, nə deyirsin. Eləsə, elə var mənə, minnətdir, olsun ki, evdə çıxırsınız. Hayır, gəl, uzaqlaş. Hər küçəlindən gəlmə, arzadın olsun ki, gək başqa çoxlardan çıxa bilməz. Əmrdən b***** olayla gələyə bilmə oturam. Başa düşdün, əlçək, hamısı deyə, nə sənsən? Onlar hansına da boğul verənsən, qaşırın bu başına. Qaşırın hansına deyə. Qaşırın hansına deyə. Aygül qışqırdı, asancını seçini dəstərsən. Aygül, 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 Kimi? Ayrıca. Diyan. Ayrıca. Kimi məhkəməyə versin? Ağabına qandılar ya məhkəməyə. Sən nəyini deyirəm? Ama üzülür, mən Allah başını bozulur. Bu neyə məhkəməyə? Ana yaşadan düşməliyəm. Ay, get də qurban, çıx get. Ana yaşadan düşməliyəm. Ana yaşadan düşməliyəm. Bana səni məhkəməyəm. Bak, bu adam səni məhkəməyəm. Çıx get də. Çıxardım bunu. Dilmət işə də Allah. Doğru nazır, ey bu. Çox xahiş edirəm səni. Yalvarım uzaqlaş buradan. Uzaqlaş buradan. Mənim həyatıma məhv edən sənsən, başqa heç bir insan deyil. Mən? Uzaqlaş buradan. Anası ona elə... Uzaqlaş buradan, yumağımızın uzaqlaş buradan deyirəm sənə. Uzaqlaş buradan deyirəm sənə. Bir də biraz gedirəm, o sakitləşsin nə, Ceyna? Anacaq elə. İstəyib, söhbət qızışdığı yerdə bir də alov tökü sən üstünə. Yaxşı da sənə. Ocun bir söz, bir gəl, bir söz, yaxşamıram, istəyəmlər. Sənin məqsədi fikrin nədir? Nədir sən istəyəm? İstədir. Nömrəsi var da kişinin məndə. Zəng edəcəm, deyəcəm, mən gəldim sənə görürüm. Çıx qapınlarda, mən gəlim sənə görürüm, sənə görmək istəyir. Adam otasını görmək istəyir. Burada nə var ki? Monos dirəşir ki, yox olmaz. Gəsində harada görüşündə görürsən. Burada nə var ki? Gördüm, mən nefretə dedim. Dedim, sadəcə olub, atasını görmək istəyir. Bəs qalın, başqa etsin, yox. Bura özünü göstərməyə gəlmişsən, hə? Gələk ki, o qız Bir ana kimi qayğı göstərsin də o yetimə. Elə killələr bunu cansın adamı. O burda bundan hələ elə belə. Bildin? Həqiqət budur. Gizlətmə. Götürə var da başa dön. Mən nədən qan çıxsın yəni. Götürə var o insandan burdan. Nə vaxt gedirəm sərfə. Mən deyirəm ama. Zahir mən arası ilə danışmaq istəyirəm. Gəlin bura. Danışma. Mən danışacağım. Mənim də ona deyəcəklərim var. Sən ağlayıb özün boşaqsan, mən içim atırım boşa şüdür. Nə fark deyirəm. Nə bitti? Bitti nəyə deyirsən sən? Nəyə bitti deyirsən? Bitti. Çünkü de problem yok. Dedim ben sen bitirmem. Problem yok. Ay üstüne geldim. Yoksa sen buradan çıkıp diyelim. Dayanın. Dayan, dayan, dayan. Ay çay da. Yok ben kutum. Ay cam attı. Yakşı edeyim. Yakşı edeyim. Yakşı edeyim. Kut. Hadi. Ben de neye bitirebilirim? Bitti. Neyi? Bak daha. Hadi yakşı problem yok. Ben de sana kutu çekeceğim. Ben sana hiç problem yok. Sen görürsün. Mənim kim nəsə səhv edir? Öldürsün arzunu, birinci arzunu öldürə. Mənim səhv edir, o özü çıxıb gedir. Hə, yaxşı. O özü çıxıb gedir. Ama onu eləyib kim eləyib ki? Hər kim eləyib. Hər kim eləyib. Kim eləyir özü eləyib? Kim eləyir özü eləyib?
Sizin kimi qadınlara gəlməni həyatımda məhdiyyə edilməz. Anon edilir. Mən sənə sözümü. Mən öz sözümü deyən oğlan adı bugün düşünmə sənin yanındayım. Başa düşdüm. Mən öz sözümü deyən oğlan. Yaxşı, yaxşı. Mənə bax. Mənə bax. Eşitsən məni. Mənə bax. Mənə bax. Mənə bax. Mən bir tənə sözümü deyəm. Mən dedim ki, özləri göstərməyə gəliblər. Yox, bir tənə sakin. Mən istəyirəm ki, gedib görmək istəyirəm. Sakin durma sən sözüm. Mənə bir tənə mənə bax. Mən gözünü çıxaraq söz deyirəm. Mənə bax. Eşitsən məni. Mənə bax. Mən atanla danışdım indi. Mən özüm görsə dün mənim də hamı üstünə gəlir. Hamı ağlayır gözlər şimdi dün mən ağlaya bilmirəm. İçimdə bax deyirəm, başa düşdüm. Sən niyə üstünə yoxdur? Yox, mən də bilirəm. Bəs mənə pis təsir edir axı. Mənə pis təsir edir axı. Yaxşı, sən özün fikirləşsən, məni fikirləşməsən. Mənə pis təsir edir axı bu olanlar. Sən məni də fikirləş də. Məni də fikirləş də sən. Gəl çıxar, söylə, gəl, özləsiniz, atın səni gözlər. Geydirik dedim. Dedim, geydirik. Söv. Geydirik görəcək, oradan sıxıracaq. Söv. Dedim, atın səni gözlər. Yaxşı, özümə geydirik. Gəl, gəl, söz deyirəm. Qardım. Mənə bax. Mənə bax. Ay gün, mənə bax. Yaxşı da mən deyirəm, qələt deyirəm. Mənə bax. Mənə bax. Ay gün, mənə bax. Birinci ailəni anan dağıtdı, ikincini belə. Anan nə qədər bax, mümkünatı dur. Ay yaxşı da sakin dur, mən sənə söz deyirəm. Allahım, sizə lazım edin, danışın. Bak, mənim telefonum özümüzdən blokatıdır. Bak, indicə əlini telefonu dedim, mən sizə mixajım. Dedim, acım gəlsin səni görə bilə, deyinləyəcəm. Dedim, bəs mənə sizə iki atası qoymur. Dedim, belə də dedi, əlini çatır əlini. Dedim, gəl edirəm, mənim üçün gəlir. Bir kəm, sök. Gördüm, mən yanında dedim. Dedi, gətir, gördüm, sök, tali yetdi. Sizin söhbət olanma. Dedim, şuraya yaşar, ərzə uyursan, sənə nə işin var? Ərzə uyursan, gedirik dedim, acım. Ay, kim bu haqqı tutdur deyə mənə fərq edən. Maman da haqqı var, sənin maman da mən haqqı qazandırıram. Sənin maman qapını içəri get, getir mənim anam yanına, anam mənə soyuq onunla danışır. Mən hamısı uşaq deyirəm, yaxşı bilir. Mən uşaq deyirəm. Anam atan getdi. Yox, sənin maman deyir şey girəndə, getdi də mama anamın yanına getdi qabağına. Soyuq qucaqlaşdı, birinci Türkən getdi, sonra maman getdi. De, kim getdi ki? Anandadır problem. Problem ondadır. Problem özü başa düşəcək vaxtı gələcək. Kimisə nəyisə lazım deyil. Mən kimsə gəlsin, bıdır, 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 bıdır. O insanı beynə qoymamışım deyil. Anan nə qədər var, həyatım var, belə olacaq. Bilirəm. Mən bunu çox gözəl bilirəm. Başa düşürsən məni? Mən bunu çox gözəl bilirəm. Amma sən mənə başa düş ki, mən düşün, Quran haqqı partlayıram. Ayrıca, mən partlayıram. Nə olursun? Sən məni nə mənə qulaq as. Aa, mənə qulaq as. Mənə qulaq as. Aa, qulaq as mənə. Qulaq as mənə. Qulaq as. Gəl bir də məsələ deyim də deyə. Bağışlama, mən səndən razıyam. Yaxşı da, yaxşı. Sən nətə cür? Məni yetə yoxdur. Oca çıxıb camaatıza desə ki, gəlmə dandır, oxum sən istəmirəm. Qaldı bütün. Onu ay gün üçün səfər cəmaat deyirsən. Bu sözü sən mənə üçün səfər deyirsən. Sən mənə anama görə istəyirsən, sən mənə özümə görə. Problemi gəlsəm anam. Yox, məni, sən anama görə istəyirsən, yoxsa mənə görə. Anandır. Deyirəm, sən mənə özümə görə. Yox olar, onda biz bir araya gələrik. Aygün, sən Ceyranın dediyini təkrarlama, ey mənə. Ceyranın dediyini mənə təkrarlama. Mən sənə bunu demək istəyirəm. Ay balam, gəl, bura kim var sənə? Nə danışdınızsın? Əl çəkdim. Aycım, sən nə danışırsan? Əl çəkdim. Neyinə məhsəm? Əl çəkdim. Mənə bir dənə deyə, mənə deyəm. Heç, istəmək qaldım. Almıraq qaldım. Yox, sən neyinə məhsəm? Uzaq dur da. Üstümə gəlmədi, ay Allah. Qalaq burada deyirəm. Mən qalırım, sən də qocuq. Get də, get o ceyrəm atsın. Amma mənə ceyrəm maraqlı deyirəm. Onu bəyəmirdilər, indi bu, dünən baş verənlərin bir hissəsiydi. Bir hissəsi də var. O hissədə, yəni, Mamagil də var. Amma sadəcə olaraq danışıqlar, onların üzü görsənmir. Mən onları söz vermişəm ki, onların üzü görsənməyəcəkdir. Mən söz vermişəm, istəmir görsənməsini, ona görə də mən də istəmirəm. Hələ o videolara mən özüm də baxacam. Lazım gəlsə, onlar da göstəriləcək burada. Lazım gəlsə, mən o videolara özüm baxacam. Lazım olsa, indi keçəcəm, rejissor otağında baxacam. Lazım olsa, onları da göstərəcəm. Arzu, sənin adını eşitdin orada? Bəli, mən öz adımı eşitdim. Yəni, mənlik bir şey yoxdur. Uy. Mən... Bayaqdan niyə gəlmirsən sən, qadaqalım? Babusun səsi buranı götürmüşdü. Arzu, belə çox, belə. Arzu.
Arzu'nun sesi buranı götürmüştü. Allah Allah. Siz fikir verdiniz mi? Ümumiyyətlə, bax bu mənzərədə ekspertlərimiz nəyi hiss elədilər? Natiq doktor, məsələn. Buyurun, mikrofon sizdə var. Mənzərədə mən nə hiss elədim? Mənzərə çox qəşəng idi, çox xoşuma gəldi, təbii film idi. Yəni, bir, heç bir profesional Hollywood ulduzları belə oynamaz ki, oynadılar. Yo, mən də baxıb zövq qaldım. O oyunu Aslan yaxşı oynuyordu bir aktör kimi baxsaydın kənardan. Biraz Aygündə farslıq vardı, yəni belə. Oyun, yo, dubullar 3-4 yo, mən olsaydı, onların heç birisi dünən oynamırdılar. Yo, Aslan çox oynamırdı. Xeyr. Aslan oynamırdı. Aslan, sizi inandırım ki, sizin ən təbii bildiyiniz adamlar var ki, elə qəşəng oynayırlar ki, onlar oynamırlar. Yeganə ilə burada oynamayan onlardı. Arzudur, Ceyrandı, Hüseyindi, İlqardı, Aslandı, Aygündü. Oynamır bu adamlar. Burada siz oynayanlar bilmirsiniz kimlərdir. Yəni, yaxşı oynayırdı da. Zahir mənim, oynayan olsaydım özümə bir gün ağlayardım. Sən də bir qulaq az görmən nə deyirəm, ondan sonra deyirəm ki, oynaya bilmirlər bunlar. Oynasaydılar, ən azı özlərini elə təqdim eləyərdilər. Mələk kimi belə. Əl çək məndən. Niyə oturmursan onun yanında? Ay? Orada nə görünür? Barası qaldı. İndi niyə oturmursan? Niyə oturmursan onun yanında? Əl çək məndən. Sevir də, ay Mirbax. Əl çəkin məndən. Sevir də. Get də. Ceyran bir ailəni dağıdı, mənə də dağıdı. Qutardı da, gedirəm. Nə oldu? Niyə oturmursan? Məhəbbət xaliqələr yaradı da, Mirbax hanım. Ay Mirbax hanım. Dünən döyülüb də onu. Valla, düz sözümün, inanmıyor, baxır mənə. Mirbax hanım. Həmin o səhnə doğrudan da çox ağır səhnədir. Natiq doktor inanmıyor. Aslan döyüb onu. Bir şey əlavə edeyim ki... Onu gördün də, sən mənə gələ əl mi qaldırmıyordun? Baxı, sücaətimizə bax. Hər bir halda Azərbaycanda belə bir atalar sözü. Yeriyən at özünə qamçı vurdunmaz. Yəqin yerin bir fikir qamçı vurdunmaz. Xeyr, biz şiddətə qarşı istənilən vəziyyətdə qadına əl qalxmaz. Bəli, biz onu istəyirik. Nəyin kişiyə də əl qalxmaz, qadına da əl qalxmaz, uşağa da əl qalxmaz. Siz nə danışırsınız? Mən o atalar sözünü, bilirsiniz, Əkbər, sizi mən dünyalar qədər sevirəm də, bilirsiniz. Amma o cümləni mən çox üzr istəyirəm. O cümləni ən sevmək, yaxşı at özünə qamçı vurdunuz. Nə əlaqəsi var? Atın elə yaxşısına da vururlar, pisinə də vururlar da qamçı. Belinə minəndə yaha eləyib gedirlər. Yaxşıya da vururlar, pisə də vururlar. Mən o mənada demirəm. Deyirəm ki, o qadın, hər bir qadın öz qadının ləyaqətini qorumalıdır. Dünən 50 dəfə kişi də öz kişiliyini o heç ərinə heç nə demirdi. Dünən o məri hardansa coşdu düşdü onun üstünə. Heç o əri ilə danışmırdı. Zahir bir dənə deyim də söz, nə olar, xahiş eləm. Bunlardan xahiş, qızlardan xahiş edəcəm. Mən burada gəlinlərdən, bacılardan. Sən Allah da bundan sonra verilişə gələndə hörük qoyun da, xahiş eləm. Hörük da. Bəsdir, yox, hörük eləsinlər də, seç olmasa ələ çatanda, quyruğa çatsın da belə çox tutsunlar. Belə onda yarımçıq olur. Aydın da. Bəli, Əkbər mənim, eşdəm, arası dediniz, eşdəm. Biz yanım, mən indiki hal-hazırda biz bir-birimizə hörmət qoyuruq. Nə? Bəli, hörmət qoyuruq. Az eşitmirik, biraz bəs qalın. Cavab qaytaramıram. Səsindən bilə, onların adı nədir? Qodundan nə yaman alındı, bir nəfər adını deyə bilərik. Samir, hə, yadıma düşdü. Samir, bəli. Allah razı olsun Samirdən, gəlib ki, səsin çıxmır, doğrudan. Bax, bax, bax. Mən doktorumdan bir xayiş eləyəcəm, Aygünümün xayişini. Kişi olan yerdə qadın səs çıxmır. Burada mən sizə çox cütlüklər vermişəm. Mən Aygünün də anı olmasını istəyirəm, doktor. Sən hələ bir ərə get də. Zavur bəy, əgər cütlük bir il evlənər, uşağı olmazsa, sonsuzluq sayılır. Hələ bunlar təzə evlənib. Qoy bir il müddətində normal bir ailə olsunlar baş-başa, ondan sonra evladları olmazsa, əlbəttə sonsuzluq deyə biz onları qəbul edirik. Mən sizin bu fikrimizə qarşı olaraq onu söyləmək istəyirəm ki, hər ikisinin də həyatında evlilikləri olubdur və evlad problemləri var. O baxımdan bunlar Bakira qız və Bakira oğlan deyil ki, evləniblər və bunların bir il gözləyək və yaxud da iki il gözləyək. Bunların hər ikisinin də evlilikləri olubdur. Axı, bu cütlüyü təzə evlənim. Bu cütlüyün bir ildir evlilik və hələ bunlarda... Yəni, mən bir həkim acısından deyəm, mən nə vəkiləm, nə... Mən xayiş edirəm, yəni siz o bir ili gözləməyin də. Onlar gəlsinlər, bir yoxlanışdan keçsinlər və bu yoxlanışdan sonra bir qərarımızı verək. Mən çox istəyirəm ki, onların övladı olsun.